Salam, hər vaxtınız xeyir olsun, hörmətli piyada izləyicilər. Gördüyünüz kimi bu dəfə də yolumuzu Azərbaycanın gəzməli, görməli, gözəl yerlərindən birinə salmışıq. Bu dəfə yolumuzu Oğuz rayonuna salmışıq. İnanıram ki, Oğuz rayonunda da bizi bir-birindən maraqlı məqamlar gözləyir. Və bugün də Oğuz sakinlərinə yaxınlaşıb, maraqlı suallarımızla müraciət eləyəcək. Görək, suallarımızı doğru cavablandırıb qazananlar olacaqdırmı? Ekranın alt tərəfində gördüyünüz elektron ünvanımıza öz fikirlərinizi, məktublarınızı, təkliflərinizi yazıb göndərməyi unutmayın. Bax elə Oğuz sakinləri bizim elektron ünvanımıza yazdılar, göndərdilər ki, məhz piyada verilişinin çəkilişlərini bu gözəl məkanda görmək istəyirlər. Biz də arzuları nəzərə alaraq, məktubları, istəkləri nəzərə alaraq gəldik, yolumuzu saldıq bu gözəl məkana. Və indi birazdan özünüz də görəcəksiniz buranın səfalı yerlərini və həmçinin gözəl təbəssümlü simalarını, gözəl insanlarını. Biz də həm söhbət olacağıq. Bir-birindən maraqlı 5 sualımızla müraciət eləyəcəyik. Görək suallarımızı doğru cavablandırıb qazananlar olacaqdırmı? Həmçinin siz tamaşaçılar ekran qarşısında əyləşərək bizim suallarımıza cavab tapa bilərsiniz. Öz intellektinizi, biliyinizi daha da gücləndirə bilərsiniz. Biz isə gedək Oğuz rayon sakinlərinə yaxınlaşaq. Görək başımıza nələr gələcək. Gördüyünüz kimi artıq Azərbaycanın səfalı guşələrindən biri olan Oğuz rayonundayıq və Oğuz sakinlərinə yaxınlaşaq, bir-birindən maraqlı 5 sualımızla müraciət eləyək, görək suallarımızı doğru cavablandırıb qazanan olacaqdırmı? Salam əleykə, özünüzü təqdim eləyərdim. Sərmov Tariyel Əmirov. Tariyel, Oğuz rayon sakinisən? Hə. Necədir burada əhval-ruhiyyət? Yaxşıdır, sizə. Yaxşıdır. Bax, biz də bu dəfə səfərimizi məhz bu gözəl məkana, Oğuz rayonuna salmışıq. İndi sənə 5 sualdan müraciət edirik. Əgər suallarımızı doğru cavablandırsan, bizdən 20 manat qazanacaqsan. Gəlsin suallar. Buyurun. Gəlir ilk sualımız. Üçüncü not hansıdır? Do. Üçüncü not do-dur. Oğuz rayonunda məlum oldu ki, sən demə, üçüncü not do notuymuş. Do notu birinci notdur nəzərinə çatdırır. Üçüncü not hansıdır? Ən not. Ən notu var ki... Notları bilmirsən? Yox, musiqi ilə maraqlanır. Fa. İndi də fa oldu. Fa da dördüncü notdur nəzərinə çatdırır. Oyun ərzində sənin köməklərin var, mən nəzərinə çatdırım. Bəzi suallara variantlar verilir. Bir suala zəng edərək kömək ala bilərsən, bir suala isə kənardan kimdən istəyirsən kömək ala bilərsən. Üçüncü not hansıdır? Mi. Mi. Bəlkə do. Mi. Mi. Hardan bildin mi olduğunu? Fikirləşir tapdım qərar. Fikirləşdim. Bəs bayaq da fikirləşdin, dedin ə notu, dedim bəlkə yeni icad olunub. Yalan görəm. Təsəvvür elə də, do, re, ə. Mi notu. Mi notu. Köməklərdən istifadə etmirsən. Son qərarındır. Son qərarı dedinsə, qərarını dəyişə bilməzsən və doğru qərar oldu. Təbrik eləyirəm səni. Birinci suala doğru cavab verdin. Bəli, üçüncü not mi notudur. Ə notu da yoxdur. Do notu isə birinci notdur. Üçüncü not isə mi notudur. Doğru cavab verdin və keçid aldın növbəti ikinci suala. Görək, ikinci sualı da doğru cavablandıra biləcəksənmi. El deyiminə görə, ac toyuq yuxusunda nə görər? Darı. Darı. Bəlkə fikirləşəsən, bəlkə piti. Darı. Darı. Bu el deyimini heç özün nə vaxtsa deyibsən? Eşidibsən. Eşidibsən, ancaq özün deməyibsən. Ola bilər, istifadə etmiş olaraq. Ac toyuq yuxusunda darı. Ac toyuq yuxusunda nə görər? Darı. Darı görər. Bu suala da doğru cavab verdin. Təbrik eləyirəm səni və keçid aldın növbəti. Üçüncü suala görə, üçüncü sualı da doğru cavablandıra biləcəksənmi? Üçüncü sualımız belədir ki, maşallah olsun, bugün suallarımız çoxdur. Heç bu Oğuz rayonunda kinoteatr varmı? Var, bə. Var. Su-
Sualımız belədir ki, kinonun yazılı elanı necə adlanır? Özün olubsan heç kino teatrda? Bə. Yazılı elan vururdular da hər halda ki, bugün filan kino olacaq. Bəli, bəli. Bu kinonun yazılı elanı necə adlanır? Fikrə getdi, bir qədər dedi əziz körpələr. Sənin bir daha nəzərinə çatdırım köməklərim var. Bəzi suallara variantlar verilir. Bir suala zəng edərək kömək ala bilərsən, bir suala isə kənardan kimdən istəyirsən kömək ala bilərsən. Sual təkrar edə bilərsən. Kinonun yazılı elanı necə adlanır? Heç özünün düşündüyün bir variant yoxdur. Ağlıma gəlmir, elə fikirləşmə. Fikirləş, fikirləş, inşallah fikirləşib taparsan. Çünki, necə? Kino teatr. Kinonun yazılı elanı, sən demə kino teatrıymış. Razılaşsan. Bə. Bəlkə afişa. Afişa da olur, fikrimcə olur. Fikrincə odur. Bə. Bəs nə əcəb kino teatr sözündən razılaşdın? Kino teatr. Kino teatr ola bilər ki, kino teatrın özü də afişada elan kimi də yazılır kinoya gəlmək. Yəni, tamaşaçıları cəlb etmək üçün, hə? Kino. Son qərarı sən söyləyəcəksən. Afişa. Afişa, son qərarındır. Bə. Əgər son qərarı söylədinsə, onda oyunun qaydalarına görə qərarını dəyişə bilməzsən. Bu neçənci sual idi? Üçüncü. Üçüncü sual. Sənə kənardan kino teatr deyərək kömək elədilər, sən isə eşitmədin və son qərar olaraq afişa dedin. Kino teatr desəydin, düzgün cavab olmazdı. Yaxşı ki, söyləmədin və afişa cavabı doğru cavabdır. Kinonun yazılı elanı, əgər birdən səndən soruşarlar, afişa adlanır. Doğru cavab verdin, keçid aldın dördüncü suala. Dördüncü sual da doğru cavablandırsan, sonuncu suala keçid alacaqsan. Əgər sonuncu, beşinci sual da doğru cavablandırsan, bizdən 20 manat qazanacaqsan tamaşaçıların şahidliyi ilə. Səncə qazanacaqsan mı? İnşallah Allahın köməkliyi. İnşallah qazanarsan. Və keçid aldın növbəti dördüncü suala. İndi görək dördüncü sual necə? Sənin üçün asanmı bir sual olacaqdır? Növbəti sualımız belədir ki, 11-ci bürç hansıdır? 12 bürç var bildiyimiz kimi. Bu bürçlərdən 11-cisi hansıdır? Mən özüm də həmin bürçdənəm. Nəzərinə çatdırım. Hansı bürçdür? 11-ci bürç. Oğlaq. Oğlaq. Bəlkə fikirləşəsən. Hələ ki, köməklərdən istifadə etməyib bizim iştirakçımız Oğuz rayon sakini hələ ki köməklərdən istifadə etməyib. İndi maraqlıdır köməkləri hansı suala saxlayır? Bu dördüncü sual da nəzərinizə çatdırım ki. Mənim fikrimcə oğlaq. Sənin fikrincə oğlaqdır. Bəlkə dolça və ya balıqla. Necə? Dolçadırsa mənim bürcüm. Dolçadırsa sizin bürcünüzdür. Siz hansı aydansız? Mən fevral ayının ikisiyim. Fevralın ikisi. On birinci bürç hansıdır? Belə bir maraqlı sualımız var. Zodiak bürçləri. Bürçlər haqqında ümumiyyətlə məlumatın var? Yox, maraqlanmıram. Maraqlanmırsan. Sir deyilsə, bəs sən nəyinə maraqlanırsan? Bayaqdan ilə hansı sualı verik deyilsən, o sahədə maraqlanmıram. Bilməm, Allah mələ. 11-ci bürç hansıdır? Əgər bu suala doğru cavab versən, sonuncu, 5-ci sual gələcək. Oğlaq bürcü olsun. Oğlaq bürcü olsun. Bəlkə dolça? Oğlaq olsun. Oğlaq. Son qərarın? Son qərarın? Oğlaq olsun. Son qərarın oğlaq oldu. Necə? İnşallah düz olar.
Mən bayaq qeyd elədim ki, əgər son qərarı söylədinsə, oyunun qaydalarına görə qərarını dəyişə bilməzsən. Sonuncu bürc balıqlar bürcüdür. 12-ci bürc. Yaxşı ki, balıqlar demədin. Çünki söhbət 11-ci bürcdən gedirdi. 11-ci bürc dolça bürcüdür. Dolça bürcüdür. Dolça bürcündən sonra balıqlar bürcü gəlir, sonuncu bürc. Və sən isə oğlaq bürcü dedin. Oğlaq bürcü təəssüflər olsun 10-cu bürcdür. Yaxınlaşmışdın, ancaq sonda nədənsə doğru cavab verə bilmədin. Ancaq maraqlı iştirakçı oldun. Bax, bu Oğuz rayonu haqqında nə deyə bilərsən? Buranın hansı gözəllikləri var? Yəni, bizə baxan tamaşaçılar bura gələn zaman hansı gözəllikləri görə bilərlər? Dağları var, təbiəti var, çox gözəl. Sərin bulaqları var. Sərin bulaqları, dağları, təpələri var, meşəlikləri var. Bəli, sərin təbiət var. Çox sağ ol, maraqlı iştirakçı oldun. Təşəkkür edirik. Piyada verilişi davam eləyir. Gördüyünüz kimi Azərbaycanın gözəl, səfalı yerlərindən olan Oğuz rayonundayıq və növbəti Oğuz rayon sakininə yaxınlaşaq, görək suallarımızı doğru cavablandırıb qazana biləcəkdim. Salam Əlik, özünüzü təqdim eləyək. Ağabey verirəm. Elvin, Oğuz rayon sakinisən. Özü də ilk öncə xoş gəlmişsiniz. Bax, bizi burada böyük qonaqpərvərliklə qarşıladılar. Bizə çoxsaylı tamaşaçı məktubları da gəlir ki, istəyirdilər çəkilişlərimizi məhz bu gözəl məkanda, Oğuz rayonunda həyata keçirək. Sən də bu yerlərin sakinisən. Oğuz rayonuna gələn zaman, tutaq ki, turistlərmi və ya yerli cəmaat gələn zaman, tutaq ki, Gəncədən üst tutan zaman, burada əsasən nəyə üstünlük verir, nəyə baxmağa dəyər? Nəyə burada, yəni, bayaqki tamaşaçımızda qeyd etdiyi kimi, yəni, gözəl gəzməli, səfalı yerlər var, yəni, dağları dəllər. İlk öncə də, yəni, gözəl insanlarımız var. Maşallah, elə biz özümüz də bunun şahidi oluruq, necə böyük qonaqpərvərlik var insanlarda. Bax, Oğuz rayonuna ilin hansı fəslində gəlmək daha yaxşı olar? Yay fəsillərində. Yay fəsillində. Yəqin tamaşaçılar da eşidirlər, yay fəsillində Oğuz rayonuna üst tutsaz daha yaxşı olar. Çünki Oğuz sakini özü belə qeyd eləyir. Və keçid alırsan bizim suallara. 5 sualdan müraciət edirik. Əgər suallarımızı doğru cavablandırsan, bizdən 20 manat qazanacaqsan. Gəlsin suallar. Hə, gəlsin. Gəlir ilk sualımız. İlk sualımız belədir ki, 2001-dən sonra hansı rəqəm gəlir? 2002. 2002. Bəlkə 3002. 2002. 2002. 2001-dən sonra hansı rəqəm gəlir sualına? İştirakçımız cavab olaraq dedi ki, 2002. 2002 gəlir. Deyəsən, riyaziyyatdan yaxşısan, ha? Özüm ustayım, mən hesablayım, mən özümdən belə maraqlı. Necə? Özüm ustayım, mən hesab kitabla məşğulam, ona görə. Hansı ustasan sir deyil? Pəncərə ustası, plastik. Qapı pəncərə ustası. Ancaq bu sualın cavabını hesablamağa o dərəcədə də bilik vacib deyildi. Hə, deyilsin. 2001-dən sonra, bəli, 2002 rəqəmi gəlir. Doğru cavab verdin. Keçid aldın növbəti ikinci sualımıza. İkinci sualımız belədir ki, neçə qərinə bir əsirdir? Neçə qərinə bir əsirdir? Ben fikirləşim. Hətta Tünzali Ağayevanın belə bir mahnısı da var. İllər qərinələr keçsə də. Yəni, qərinə əsrin bir neçə ilini əhatə eləyir. Neçə qərinə bir əsirdir? Ola bilən fikirləşmək. Bəli. 100 qərinə bir qərinə. Neçə qərinə bir əsirdir? 100 qərinə bir əsirdir. 100 qərinə bir əsirdir. Onda belə çıxır ki, bir qərinə bir ildir. Aylar. 100 il bir əsirdir. Neçə qərinə bir əsirdir? Sualımız belədir. Bir qərinə neçə ili əhatə eləyir? Bir qərinə bir neçə illəri əhatə eləyir? Mən nəzərinə çatdırım ki. 10 qərinədir. 10 qərinə oldu indi də. Get-gedə azalır, ha, yavaş-yavaş.
Yəni son qərarı sən söyləyəcəksən. Bu ikinci sualdır. İstəmirəm ikinci sualdan. Bir qərinə 100 ildir. Hə. Qərinə ümumiyyətlə eşitməyibsən? Yox, elə çox eşitmirəm. Eşitməyibsən. Bəlkə ağsaqqal siz köməkliyi eləyəsiniz. Bir qərinə neçə ildir? Yox, mən olmaq. Ağsaqqala olmaz cavab vermək. Bir qərinə bir əsrdir, əsrdir. On, siz necə demişdiniz sual? Neçə qərinə bir əsrdir? Bir qərinə bir əsrdir. Bir qərinə bir əsrdir. Bir qərinə 33 il 4 ayı əhatə eləyir. Bunda 3 qərinə bir əsrdir. 3 qərinə bir əsrdir. Bəs bayaq deyirdim bir qərinə bir əsrdir. Mən ola bilərdim. Bəlkə mən səni aldadıram, ona görə deyirəm 33 il 4 aydır. Son qərarı sən söyləyəcəksən. Neçə qərinə bir əsrdir? 3 qərinə bir əsrdir. 3 qərinə bir əsrdir. Bir qərinəmiz 33 il 4 ayı əhatə eləyir. Ona görə də 3 qərinə məhz bir əsrdir. Doğru cavab verdin nəhayət ki. Düzdür, biz də köməkliyi elədik. Sən də doğru olan cavabı seçdin. Təbrik eləyirəm səni. Keçid aldın növbəti. Üçüncü suala görək. Üçüncü sualı da doğru cavablandıra biləcəksən. Növbəti sualımız belədir ki, 1990-cı ildə UNESCO hansı bitkini ilin dərmanı hesab edib? 1990-cı ildə UNESCO hansı bitkini ilin dərmanı hesab edib? Mən nəzərinə çatdırım, oyun ərzində sənin köməklərin də var. İndi yadıma düşdü, Zəfəran. Zəfəran. Bəlkə sarımsaq? Yox, Zəfəran. Zəfəran deyirsiniz. Necə, necə? Aptekçidir o, özü deyirsə düz deyər bəlkə də. Əgər aptekdə çalışırsa, deməli düz deyir bu sualın cavabını. 1990-cı ildə UNESCO hansı bitkini ilin dərmanı hesab edir? Zəfəran. Zəfəran. Sarımsaq demirsən? Yox, demir. Zəfəran. Son qərarın? Son qərarın. Son qərarındırsa, biz sənin o qərarını qəbul elədik. Ancaq təəssüflər olsun ki, söhbət sarımsaqdan gedirdi. Sarımsağı UNESCO 1990-cı ildə ilin dərmanı hesab etdi. Sən isə Zəfəran dedin, maraqlı iştirakçı idin. Təəssüflər olsun, bu yerdə oyunu tərk elədin. Sağ olun. Piyada verilişi davam eləyir. Birazdan daha maraqlı məqamların şahidi olacaqsınız. Ona görə bizi verilişin sonuna dək izləməyi unutmayın. Mən bu arada istəyərdim elektron ünvanımızı sizə xatırladım. Elektron ünvanımız piyada @kapestv.az-dır. Bax, bu elektron ünvanımıza siz öz məktublarınızı, fikirlərinizi, təkliflərinizi yazıb göndərməyi unutmayın. Azərbaycanımızın gəzməli, görməli, gözəl yerləri çoxdur. Ona görə biz də bütün bu gözəllikləri sizə göstərməyə çalışırıq. Əgər harda piyada verilişinin çəkilişlərinin həyata keçməyini istəyirsinizsə, onda yenə bizim elektron ünvanımıza yazıb göndərə bilərsiniz. Biz də dərhal gələk, o gözəl yerləri çəkək və bütün piyada tamaşaçılarına göstərək. Çünki bunu tamaşaçılar çox istəyirlər. Tamaşaçılar istəyirlər ki, evdə oturaraq Azərbaycanın gözəl yerlərinə piyada verilişinin sayəsində səyahət etsinlər. Və əlbəttə ki, biz də inanırıq ki, Azərbaycanın hər bir yeri gözəldir. Gözəlliklərdən biz özümüz də gəzib görərək zövq alırıq. Və siz öz suallarınızı yazıb göndərə bilərsiniz bizim elektron ünvanımıza. Çünki sizin göndərdiyiniz suallarla da gözəl yerlərdə sakinlərə yaxınlaşıb müraciət edirik. Əgər doğru cavablandırırlarsa, onda oyunumuzun, verilişimizin qaydalarına uyğun olaraq bizdən 20 manat qazanırlar. Gedək görək, indi başımıza nələr gələcəkdir. İnanıram ki, bax, bu andan sonra daha maraqlı məqamlar sizin də ürəyiniz olacaq. Gedək görək, nələr olur. Samir Arifoğlu ilə piyada reklamlardan sonra davam edəcək.
Piyada verilişi davam edir. Gördüyünüz kimi səfalı yerlərdən biri olan Oğuz rayonundayıq və növbəti iştirakçımıza maraqlı suallarımızla müraciət edək. Görək doğru cavablandırıb qazana biləcəkdiniz. Salam əleyküm. Özünüzü təqdim edirəm. Ramin. Ramin, Oğuz rayon sakinisən? Bəli. Necədir bu rayonda əhval ruhiyyə? Gözəl. Hər gün keyif, keyfiyyət, hər şey gözəldir. Maşallah. Bax tutaq ki bizə baxan tamaşaçılar yollarını Oğuz rayonuna salmaq istədilər. Burada əsasən nədən zövq ala bilərlər? Buranın hansı gözəllikləri zəngindir, daha zəngindir? Havası gözəldir, gözəl təbiəti var, gözəl insanları var, yaxşı oğlanlar var, mədəni insanlar var. Maşallah, elə bizim gəlişimizdən də bu hiss olunur, necə qonaqpərvərliklə buranın sakinləri bizi qarşılayırlar. Mən buna görə bütün Oğuz sakinlərinə öz təşəkkürümü bildirəm. 5 sualla müraciət edirik, Ramin. Əgər suallarımızı doğru cavablandırsan, bizdən 20 manat qazanacaqsan. Gəlsin suallar. Buyur. Gəlir ilk sualımız. Bir ildə neçə fəsil olur? 4. 4 fəsil. Adlarını sadalaya bilərsən? Yaz, yay, payız, qış. Yaz, yay, payız, qış. Bax, ilin hansı fəsili bu Oğuz rayonunda daha yaxşı olur sizin üçün? Hər fəslin öz gözəlliyi var, amma yay fəsli daha gözəl olur. Yay fəsili daha gözəl olur. Az öncə bir iştirakçımızı da çəkdik. O da dedi ki, sakinlər də yay fəslində bura üst tutsalar daha yaxşı olar. Daha çox təbiətin üstünkar gözəlliklərindən zövq alırlar. Və birinci suala doğru cavab verdim. Bəli, bir ildə 4 fəsil olur. Fəsillərin adını da sadaladın. Keçid aldın növbəti ikinci sualımıza. İndi görək, ikinci sualı da doğru cavablandıra biləcəksənmi? Növbəti sualımız belədir ki, bir həftədə neçə saat olur? Bir həftədə? Bəli, bir həftədə neçə saat olur? Mən nəzərinə çatdırım ki... 2 saat. Neçə? 168 saat. 168 saat. Bəlkə fikirləşəsən? Yəni, oyun ərzində nəzərinə çatdırım köməklərin də var. Bəzi suallara variantlar verilir. Bir suala zəng edərək kömək ala bilərsən. Bir suala isə kənardan kimdən istəyirsən kömək ala bilərsən. 168 saat. Son qərarın. Bəli. Əgər son qərarı söylədinsə, oyunun qaydalarına görə onda qərarını dəyişə bilməzsən və bu doğru qərar oldu. Təbrik edirəm səni. Bəli, bir həftədə 168 saat var. Sən də doğru cavab verdin. Keçid aldın növbəti 3-cü suala. Əgər bir daha nəzərinə çatdırım 5 suala doğru cavab versən, onda bizdən 20 manat qazanacaqsan. Növbəti sualımız belədir ki, balıq ovu daha çox hansı okeanda aparılır? Balıqçılıqdan biraz uzaqam. Balıqçılıqdan uzaqsan, ancaq təəssüf ki, bəxtinə düşən sual budur. Balıq ovu daha çox hansı okeanda aparılır? Nələr var? Variantlar. Variantlar 4 okean var da. Sakit okean, Atlantik okean, Hind okean və Şimal buzlu okean. Atlantik okean. Atlantik okean. Bəlkə sakit okean. Bəlkə mən sənə köməklik eləmək istəyirəm. Yox, Atlantik okeanı. Mənə inanmırsan? İnanıram, biz Atlantik okeanı. Atlantik okeanı olsun deyirsən. Bəlkə istəyirik qazanasan, növbəti suala keçid alasan. Düzdür, bir çox insanlar hərdən inanmasalar da, ancaq o köməkliklər doğru da olur, ha, nəzərinə çatdırım. Sakit okeanı olsun. Bəs indi Atlantik deyirdin, birdən də Atlantik doğru. Son qərarı sən söyləyəcəksən, Ramin. Son qərarın. Olsun, Atlantik okean. Son qərarın Atlantik okean oldu. Bax, biz sənə sakit okean dedik ki, bəlkə sakit okeanı deyəsən. Şimal buzlu okean demədin. Yaxşı ki, demədin. Çünki şimal buzlu okean doğru cavab deyildi. Balıq ovu daha çox hansı okeanda aparılır? Hind okeanda demədin. Hind okeanda doğru cavab deyildi. Yaxşı ki, bunu da demədin. Və nəhayət dedin Atlantik okean. Əslində balıq ovu daha çox Atlantik okeanda yox, sakit okeanda aparılır. Düzdür, Atlantik okeanda, digər okeanlarda da balıq ovu aparılır, ancaq daha çox sakit okeanda aparılır. Biz sənə köməkliyi eləmək istədik, sən isə inanmadın. Qoymazlar ki, ya çıxandı davuşanırsa. Çox sağ ol, Ramin, təşəkkür edirik.
Piyada verilişi davam edir ve gördüğünüz kimi bir daha nəzərinizə çatdırım ki, Oğuz rayonundayıq. Buranın da sakinlerine 500 sualına müraciət edirik. Görək doğru cevaplandırıb kazananlar olacaqdır mı? Salam eləki, özünüzü təqdim eləyir. Bir dostu, Oğuz rayon sakinisən? Yox, Naxçıvanlıyam. Naxçıvansan, ancaq burada yaşayırsın. Yox, gəl qonağım da, gəl pedirəm. Qonaqsan, biz də elə bugün Oğuz rayonunda qonağıq. Firdosi, sənə 5 sualına müraciət eləyəcək. Əgər sualları doğru cavablandırsan, bizdən 20 manat qazanacaqsan. Gəlsin suallar. Gəlsin. Gəlir ilk sualımız Firdosi adlı iştirakçımıza. İlk sualımız belədir ki, Qreçkaya Azərbaycan dilində nə deyirlər? Nə deyirlər? Qreçka görmüsən də? Yarpa da. Yarpa. Qreçkaya Azərbaycan dilində nə deyirlər? Yarma. Mən nəzərinə çatdırım, oyun ərzində sənin köməklərin var. Bəzi suallara variantlar verilir. Bir suala zəng edərək kömək ala bilərsən. Bir suala isə kənardan kimdən istəyirsən kömək ala bilərsən. Alaq, kömək. Kimdən almaq istəyirsən kömək? Bir dənə. Zəng edərik, deyərik. Kimə zəng edirsən? Dostuma. Dosta zəng olunur, görək. Dostu Firdosiya kömək eləyə biləcəkdir mi? Qreçkaya Azərbaycan dilində nə deyirlər? Maraqlı bir sualdır. Mənə elə gəlir ki, hər kəs Qreçka görüb, hətta onun dadına da baxıb. İndi maraqlıdır, Qreçkaya Azərbaycan dilində nə deyirlər? Yarma deyibsən, ha, nəzərinə çatdırın. Bir də başqa nə deyib? Başqa variantlar deyimsən, ha, bəlkə bu variantlardan doğru olanını seçdin. Qreçkaya Azərbaycan dilində nə deyirlər? Doşab. Qarabaşaq. Vaşaq. Və dolma. Elə yarma deyirlər. Variantlar arasında yarma olmadı. Heç bir bizdə olmadı, sən dedin. Mən dediyim variantlardan biri doğru olan cavabdır nəzərinə çatdırım ki. O da... Nə ilə? Yarpa da, ne dediğin ya? Birinci, doşab? Yok, evet, doşab yok. Doşab, qarabaşaq, vaşaq veya dolma. Qreçkaya Azərbaycan dilində ne deyirlər? 4 variantdan biri doğru olan cevabdır, nəzərinə çatdırım. Qarabaşaq. Qarabaşaq. Bəlkə doşab? Yok. Qarabaşaq deyirsən. Və son qərarı sən söyləyəcəksən. Deyirəm, son qərarı. Son qərarın Qarabaşaqdır. Birinci suala doğru cavab verdim. Bəli, birdən səndən kimsə soruşar nə vaxtsa, Qreçkaya Azərbaycan dilində nə deyirlər? Deyərsən ki, Qarabaşaq deyirlər. Yarma tamamilə başqa bir yemək növüdür. Qarabaşaq isə Qreçkaya deyirlər. Yəni, Qreçkanın əsl adı Azərbaycan dilində Qarabaşaqdır. Firdosi, birinci suala doğru cavab verdin. Təbrik eləyirəm səni. Keçid aldın növbəti ikinci sualımıza. İkinci sualımız belədir ki, bir sutkada neçə saat var? 24 saat. 24 saat. Bəlkə bu yaxınlarda dəyişiblər, 25-ci saat əlavə olunur. Ola bilməz. Ola bilməz. Deməli, bir sutkada neçə saat var? 24 saat var. Bu ikinci sual idi. İkinci suala da doğru cavab verdin. Yenə təbrik eləyirəm səni. Keçid aldın növbəti üçüncü sualımıza. Orta Asiya xalqlarının dilində aul nə deməkdir? Orta Asiya xalqlarının dilində aul nə deməkdir? Aul. Kənd demək olar da, kənd. Bəlkə fikirləşəsən, bəlkə dağ. Kənd olar da. Kənd olar. Mən nəzərinə çatdırım ki, oyun ərzində son qərarları sən söyləyəcəksən. Əgər sənin qərarın doğrudursa, onda növbəti suala keçid alacaqsan. Yox, əgər qərarın yanlışdırsa, onda oyunu tərk eləyəcəksən. Son qərarım kənd. Orta Asiya xalqlarının dilində aul nə deməkdir? Sən də söylədin ki, kənd deməkdir və dağ desəydin, əgər növbəti suala keçid almazdın. Bəli, doğru cavab verdin. Kənd deməkdir, aul sözü Orta Asiya xalqlarının dilində. Və keçid aldın növbəti 4-cü suala.
Görək, dördüncü sualı da doğru cavablandıra biləcəksənmi? Növbəti sualımız belədir ki, Moldova Respublikasının paytaxtı hansı şəhərdir? Moldovanın paytaxtı haradır? Bəli, Moldovanın paytaxtı haradır? Moldova Respublikasının paytaxtı haradır? Hələ zəng etmək köməyindən istifadə etməyibsən. Yəni, bu köməyin durur hələ. Yerindədir. Əgər istəsən, zəng edib kömək ala bilərsən. Moldova Respublikasının paytaxtı hansı şəhərdir? Oğuzun, maşallah olsun, səfalı yerləri çoxdur. Necə ki, biz bugün Oğuz rayonunda qonağıq. Eləcə də bizim müsahib olan Firdovsi də Oğuz rayonunda qonaqdır, Naxçıvandan gəlibdir. Buranın gözəlliklərindən zövq alır və bizə də müsahib oldu. Yəni, bu verilişimizdə bizə müsahib oldu. İndi görək, Firdovsi adlı iştirakçımız doğru cavab söyləyə biləcəkdir. Moldova Respublikasının paytaxtı haradır? Kimə zəng eləyirsən, Firdovsi? Dostuma zəng eləyirəm. Dostun biləcək sənin fikrin? Bilər. Onda dosta zəng olur, görək, Firdovsinin dostu doğru cavabı, doğru olan cavabı söyləyə biləcəkdir. Götürmür zəng etdiyiniz ki? Bir o səhv yığmışam, qoy təzəm deyirəm. Moldova Respublikasının paytaxtı hansı şəhərdir? Adamdan məmnət əsən. Sağ ol. Moldaviyan paytaxtı aradır, oruz. Moldaviyan paytaxtı aradır. Ha. Kişinovka? Ha, yox, sağ ol. Haran dedi zəng etdiyiniz şəhər? Kişinov dedi, hə. Kişinov. Bəlkə fikirləşərsiniz, bəlkə Xarkov? Yox, elə olardı. Kişinovdur. Və bu neçənci sual idi? Dörd. Dördüncü sual. Dördüncü suala zəng edərək kömək aldınız. Moldova Respublikasının paytaxtı hansı şəhərdir? Belə bir sual vermişdik. Xarkov demədiniz və doğru elədiniz demədiniz. Dördüncü sualın cavabı Kişinyov idi. Doğru cavab söylədiniz. Təbrik edirəm sizi. Və keçid aldınız 5-ci, sonuncu suala. Əgər bu suala doğru cavab versən, Firdovsi, onda bizdən 20 manat qazanacaqsan. Gəlsin sual, hazırsan mı? Gəlsin. Gəlir növbəti 5-ci sualımız, sonuncu sual. Azərbaycanda dramaturgiyanın banisi kimdir? Azərbaycanda dramaturgiyanın banisi kimdir? Mirzə Fətəli Axundov. Mirzə Fətəli Axundov. Kənardan deyirlər, necə? Mirzə Fətəli Axundov. Mirzə Fətəli Axundovu deyirlər. Düzdür. Razılaşdım. Bəlkə fikirləşəsiniz, bəlkə Mirzə Ələkbər Sabir. Yox, düzdür. Birinci sualın düzdür. Bu sualın cavabı doğrudur, hə? Doğrudur. Doğrudursa, siz deyirsiniz doğrudur və son qərarınız deməli Mirzə Fətəli Axundov oldu, hə? Son qərarınız Mirzə Fətəli Axundov oldu. Bax, biz sizə dedik ki, bəlkə Mirzə Ələkbər Sabiri deyəsiniz, ancaq siz demədiniz. Demədiniz və sizi alqışlamağa dəyər, çünki 20 manat qazanan şəxs olduq. Bəli, Azərbaycanda dramaturgiyanın banisi məhz Mirzə Fətəli Axundov olub. Doğru cavab verdiniz. Bu 20 manatı da qazanan şəxs olduq. Buyurun. Yox, bu sizin halalca qazancınızdır. Gözləyirdiniz belə bir şey? Yox, gözləmirdim, oldu da. Gözləmədiyiniz piyada verilişində bugün həyata keçdi. Çox sağ olun. Piyada verilişi davam edir. Birazdan daha maraqlı məqamların şahidi olacaqsınız. Ona görə bizi verilişin sonuna dək izləməyi unutmayın. Mən bu arada istəyərdim
elektron ünvanımızı sizə xatırladım. Elektron ünvanımız piyada @ kpstv.az-dır. Bax, bu elektron ünvanımıza siz öz məktublarınızı, fikirlərinizi, təkliflərinizi yazıb göndərməyi unutmayın. Azərbaycanımızın gəzməli, görməli, gözəl yerləri çoxdur. Ona görə biz də bütün bu gözəllikləri sizə göstərməyə çalışırıq. Əgər harda piyada verilişinin çəkilişlərinin həyata keçməyini istəyirsinizsə, onda yenə bizim elektron ünvanımıza yazıb göndərə bilərsiniz. Biz də dərhal gələk, o gözəl yerləri çəkək və bütün piyada tamaşaçılarına göstərək. Çünki bunu tamaşaçılar çox istəyirlər. Tamaşaçılar istəyirlər ki, evdə oturaraq Azərbaycanın gözəl yerlərinə piyada verilişinin sayəsində səyahət etsinlər. Və əlbəttə ki, biz də inanırıq ki, Azərbaycanın hər bir yeri gözəldir. Gözəlliklərdən biz özümüz də gəzib görərək zövq alırıq. Və siz öz suallarınızı yazıb göndərə bilərsiniz bizim elektron ünvanımıza. Çünki sizin göndərdiyiniz suallarla da gözəl yerlərdə sakinlərə yaxınlaşıb müraciət edirik. Əgər doğru cavablandırırlarsa, onda oyunumuzun, verilişimizin qaydalarına uyğun olaraq bizdən 20 manat qazanırlar. Gedək görək, indi başımıza nələr gələcəkdir. İnanıram ki, bax, bu andan sonra daha maraqlı məqamlar sizin də ürəyiniz olacaq. Gedək görək, nələr olur. Piyada verilişi davam eləyir, Oğuz rayonundayıq və növbəti iştirakçımıza maraqlı suallarımızla müraciət eləyək, görək. Bu iştirakçımız da doğru cavab söyləyib qazananlardan olacaqdır. Salam əleykə, özünüzü təqdim edin. Şəhmiz. Elşad. Elşad, Oğuz rayon sakinisən? Bəli. Necədir burada əhval-ruhiyyə? Şükür Allah, gözəl. Gözəldir. Bax, səndən də soruşaq. Bura gələn cəmaat əsasən hansı gözəlliklərə üstün verir? Üstünlük verir. Qardaş, bura gələn qonaqlar dağına, təbiətinə, suyuna, gözəlliyinə, gözəl insanlarına. Gözəl insanlardan. Bax elə biz də Oğuz rayonuna gəlişimizdən hiss olundu buranın qonaqpərvərliyi. Maşallah olsun, gülərüz insanları, təbəssümlü simalar bizi qarşıladı. Elşad da Oğuz rayon sakinlərindəndir. 5 sualına müraciət edirik. Əgər doğru cavablandırsan, 20 manat qazanacaqsan. Gəlsin suallar. Gəlsin. Gəlir ilk sualımız Elşad adlı iştirakçımıza. Azərbaycanda ən böyük dram teatrı hansı şəhərdədir? Azərbaycanda ən böyük dram teatr hansı şəhərdədir? Variantlar var. Variantlar var, bəli. Bakı şəhəri, Gəncə şəhəri, Şəki və Qax. Bakı. Bakı. Bəlkə Gəncə? Yox, Bakıdır. Bakı şəhəridir. Özün olubsan heç teatrda nə baxsa? Xeyr. Olmayıbsan. Ancaq deyirsən ki, Azərbaycanda ən böyük dram teatr məhz Bakı şəhərindədir, hə? Birinci sual idi. Birinci sualdan oyunu tərk eləyə bilərdin, əgər səhv cavab versəydin. Doğru cavab verdin, ikinci suala keçid aldın. Bəli, Bakı şəhərində yerləşir ən böyük dram teatr. Düzdür, Gəncə şəhərində də böyük bir dram teatr var, ancaq ən böyüyü Bakı şəhərində yerləşir. Keçid aldın növbəti ikinci sualımıza. Görə ikinci sualı da doğru cavablandıra biləcəksənmi? Latın Amerikası ölkələrində malikaniyə nə deyirlər? Latın Amerikası ölkələrində malikaniyə nə deyirlər? Latın Amerikası ölkələrində malikaniyə nə deyirlər? Oğuz rayonunda ümumiyyətlə malikanə var? Var. Var. Sənin bu suala doğru cavab verməyin mənə ilə gəlir həmin malikanə sakinlərini də sevindirər. Latın Amerikasında, Latın Amerikası ölkələrində malikaniyə nə deyirlər? Villa. Bəlkə fikirləşəsən, bəlkə fazenda və ya rancho. Fazenda. Fazenda. Rancho demirsən? Olar zəng edeyim. Olar. Sənin oyun ərzində köməklərin var, Elşad. Bir suala zəng edərək kömək ala bilərsən, bir suala kənardan kimdən istəyirsən kömək ala bilərsən və bəzi suallara variantlar verilir. Kimə zəng eləyəcəksən? Dostum var, ona zəng edəcək. Elşad dostuna zəng eləyir, görək dostu Elşada köməklik eləyə biləcəkdir. Amir ağa, bu necədir sual? Latın Amerikasında
Latin Amerikası ölkələrində malikaniyə nə deyirlər? Malikaniyə nə deyirlər, bilmirsən? Yaxşı, o. Öyrən dinləndə, bir dənə öyrən. Sual verirlər, ha, sual verirlər, cavab verməli. Latin Amerikası ölkələrində malikaniyə nə deyirlər? Biraz tez edək, gözləyirəm. Tez zəng edək. O da deyən başqa dostuna zəng edir. Başqa dostu zəng edir. Olar bir iki dəqiqə gözləyək. Gözləyək, görək dostun nəhayət doğru olan cavabı deyə biləcəkdirmi? Dostunun adı nədir? Mirağa. Mirağa. Mirağa Elşada kömək eləyə bilər, əgər suala doğru cavab versə. Elşad da bu suala doğru cavabı söyləsə, onda üçüncü suala keçid alacaq. Latin Amerikası ölkələrində malikaniyə nə deyirlər? Necə? Rancho. Rancho deyirlər kənardan. Elşad isə hələ o cavabla razılaşmır. Rancho qardaş. Rancho? Rancho deyirəm, bəli. Bəlkə villa? Yo, rancho deyirəm. Rancho deyirsən. Son qərarı sən söyləyəcəksən, Elşad. Son qərarındır. Bəli. Son qərarındırsa, biz sənin o qərarını qəbul elədik. Villa demişdin bir ara, ancaq sonradan fikrini dəyişdin, rancho dedin. Dostun kömək eləyə bilmədi, zəng eləyən dostun. Xeyr, hələ internetə girir. Hə, dostun kömək eləyə bilmədi, ancaq buna baxmayaraq sən cavab söylədin və son qərar olaraq dedin ki, Latin Amerikası ölkələrində malikaniyə rancho deyirlər. Villa desəydin, növbəti suala keçid ala bilməzdin. Rancho deyirlər, bəli, doğru cavab verdin, Elşad. Təbrik eləyirəm səni. Samir Arifoğlu ilə piyada reklamlardan sonra davam edəcək. Təbrik eləyirəm səni. Keçid aldın növbəti üçüncü suala. Görək üçüncü sualı da doğru cavablandıra biləcəksən. Üzeyir Hacıbəyovun yazdığı ilk opera hansıdır? Üzeyir Hacıbəyovun yazdığı ilk opera hansıdır? Üzeyir Hacıbəyov, bizim dahi bəstəkarımız. Azərbaycanın dahi bəstəkarı Üzeyir Hacıbəyovun yazdığı ilk opera hansıdır? Leyli Məcnun. Leyli və Məcnun. Bəlkə fikirləşəsən, bəlkə Gəlin Qayası. Xeyr, Leyli Məcnun. Leyli Məcnun. Son qərarındır bu da? Bəli, son qərarındır. Bu neçənci sual? Üçüncü sual. Üçüncü sual. Əgər Gəlin Qayası desəydin, onda o da doğru cavab olmazdı. Və təbrik eləyirəm səni yenə, bəli. Üzeyir Hacıbəyovun yazdığı ilk opera məhz Leyli Məcnun operası olubdur. 1907-ci ildə bu opera yazılıb, bəstələnib. 1908-ci ildə isə ilk səhniyə qoyulduğu an olubdur, il olubdur. Doğru cavab verdin, keçid aldın növbəti dördüncü suala. Dünyanın ən bol sulu çayı hansıdır? Dünyanın ən bol sulu çayı hansıdır? Fikirləşir. Elşad adlı iştirakçımız fikirləşir. Oğuz rayon sakini. İndi görək doğru cavab söyləyə biləcəkdim. Amazon çayı. Yəni Amazon çayı. Bəli, Amazon çayı. Bəlkə fikirləşəsən, bəlkə Nil çayı. Yox, Nil çayı uzun çaydır. Nil çayı uzun çaydır. Və ya bəlkə Kür çayı. Xeyr, Amazon çayı. Amazon çayı. Son qərarı sən söylüyorsan, Elşad. Son qərarındır. Bəli, son qərarı. Son qərarındırsa, biz sənin bu qərarını qəbul elədik və yenə təbrik eləyirəm səni. Bəli, bu cavabın da doğru cavab oldu. Və keçid aldın növbəti sonuncu suala. Əgər bu sualı doğru cavablandırsan, onda bizdən 20 manat qazanacaqsan. Gəlsin sual, hazırsan. Gəlir sonuncu sualımız. Ən yüngül qaz hansıdır? Ən yüngül qaz
Bəli, ən yüngül qaz hansıdır? Ən yüngül qaz hansıdır? Əgər bu suala doğru cavab versən, onda bizdən 20 manat qazanacaqsan. Mən necə? Variantlar var. Variantlar var, bəli. Helium, hidrogen, oksigen və ozonosfer. Ən yüngül qaz hansıdır? Helium. Helium. Bəlkə fikirləşəsən, bəlkə oksigen. Xeyr, helium qazı. Helium cavabı. Bu 5-ci sualdır. Bəlkə mən sənə köməkliyə eləmək istəyirəm. Ki 20 manatı qazanasan səndə. Son qərarı sən söyləyəcəksən, Elşad. Sonuncu qərarını söylə ki, biz də sənin o qərarının doğru və ya səhv olduğunu qeyd eləyək. Maraqlıdır, maraqlıdır. Görəsən, ən yüngül qaz hansıdır? Olmur da, 4 dənə səhv gəlmişəm. Bu 5-ci sualdır. 5-ci sualdır. Əgər doğru cavab versən bu suala, onda bizdən tamaşaçıların şahidliyi ilə 20 manat qazanacaqsan. Maraqlı bir sualdır. Görək, sualı doğru cavablandıra biləcəksənmi? Helium. Helium. Son qərarındır. Qərarımdır, bəli. Son qərarını söylədinsə, oyunun şərtlərinə görə qərarını dəyişə bilməzsən, bunu bayaq da qeyd elədim. Oksigen desəydin, doğru cavab olmazdı. Yaxşı ki, oksigen demədim. Və ya ozonosfer desəydin, bunun da heç bir aidiyyatı olmazdı, doğru cavab olmazdı. Orada qaldı helium və hidrogen. Maraqlıdır, maraqlıdır. Sən helium dedin. Ən yüngül qaz hidrogen hesab edilir. Sən isə helium dedin. Təəssüflər olsun, oyunu bu yerdə tərk eləyirsən, ancaq buna baxmayaraq maraqlı iştirakçı oldun. Çox sağ ol. Təşəkkür edirəm. Bax belə, maraqlı suallarla zəngin olan bir piyada verilişinin sonuna da beləcə gəlib çatdıq. Hər həftənin bu vaxtı bizi izləməklə həm maraqlı suallara cavab tapmış olursunuz, həmçinin bilmədiklərinizi öyrənmiş olursunuz. Və piyada verilişinin sayəsində Azərbaycanın gəzməli, görməli, gözəl yerlərinə səyahət eləyərək gözəl yerləri siz də tanıyırsınız. Əlbəttə, bax elə biz də çalışırıq ki, necə ki Azərbaycanımızın regionları günü-gündən inkişaf eləyir, günü-gündən gözəlləşir. Biz də çalışırıq ki, bax bu gözəl yerləri sizə göstərək. Bu dəfə yolumuzu gəzməli, görməli, gözəl yerlərdən olan Oğuz rayonuna saldıq. Oğuz rayonunda da inanıram ki, maraqlı məqamlar hər birinizin ürəyinizcə oldu. Və ekranın alt tərəfində gördüyünüz elektron ünvanımıza öz fikirlərinizi, təkliflərinizi, məktublarınızı yazıb göndərməyi unutmayın. Siz göndərin, biz də sizin suallar, təkliflər əsasında verilişimizi daha maraqlı etməyə çalışaq. Necə ki, Oğuz rayon sakinləri bizə yazıb göndərdilər ki, verilişimizin çəkilişlərinin məhz bu gözəl yerlərdə olmasını, həyata keçməsini istəyirlər. Biz də onların təkliflərini nəzərə alaraq çəkilişlərimizi məhz bu gözəl məkanda həyata keçirdik. Və siz də yazın göndərin, harada görmək istəyirsinizsə, biz də gələk həmin yerlərdə çəkilişlər eləyək. Elektron ünvanımızı bir daha sizin nəzərinizə çatdırın, piyada@kapazdv.az. İndi isə gedək növbəti verilişin çəkilişlərinə hazırlaşaq. Növbəti həftədə növbəti gəzməli, görməli, gözəl yerlərdən birində görüşərik. Sağ olun, sağlıqla qalın.